Azərbaycanda becərilən tinclərə xarici bazarlarda maraq artıb. Tinçiliklə məşğul olanlar öz məhsullarını artıq xarici bazarlara çıxarmağa başlayıblar. Qiymətlər də yüksəkdir. Tərtəri bağmanların becərdiyi meyvə tiklərinin artıq satışına başlanıb. Bağmanlar bildirirlər ki, onların becərdikləri tiklər daxili bazarla bərabər Gürcüstan, İran və Dağıstana da ixrac olunur. Tərtər rayon sakini Murad Məmmədovun əsas məşğuliyyəti tinçcilikdir. Tinçci becərdiyi ağacları ötən ilə qədər yalnız daxili bazarda satırdı. Bu ildən başlayaraq tinçləri xarici bazarlara ixrac edir. Bunun üçün çox axtarışlar edən Murad Məmmədov hələ ki 3 ölkədən sifarişlər alıb. 10 minlə yuxarı ağacımız satışa gedibdir. Hal-hazırda da indi də əlavə zəkazlarımız var. Əsasən qıraqdan gələn gilasa gəlir. Dağıstandan gilasa, əriyə, bu ağaçlara gəlib bizdən sortlar götürüb aparılır. Boyuna görə qiymətlər dəyişir. 3 manatdan tutmuş bir modelli qəpiyə kimi ağaçlar hamısı satışa gedir. Məhsulun daxili bazarda da alıcısı kifayət saydadır. Daxili bazara təklif olunan qiymətlər də alıcıları qane edir. Tələbat isə bütün meyvə ağaclarınadır. Münasib qiymətdir, yaxşıdır elə, fərq eləmir qiymətlərdə. Alma, armud, ərik, şaftalı, gilas, alça, elə hamısından da bütün meyvə ağaclarına. Amma tinçcilərə daha çox sərf edən məhsulun xarici bazarlarda satılmasıdır. Çünki xarici bazarda satış onlara daha çox mənfəət götürməyə şərait yaradır. Təsərrüfatçılar hesab edir ki, xarici sifarişçilərin sayı daha da artarsa, gələcəkdə tinç sahələrini genişləndirmək mümkündür. Elmir Həsənov, Daşqın Abdullayev, Ramin Ələsgərli, Tərtər.